Mayın 11-i və 12-si tarixlərində bizi son 20 ilin ən güclü maqnit qasırğası gözləyir. Bu cür təbii fəlakətlər zamanı peyklərin, kabellərin sıradan çıxması, internet əlaqəsinin kəsilməsi, hətta qlobal böhran qeydə alına bilər. Bu sözləri Şamaxı Astrofizika Rəsədxanasının elmi işçisi Aynur Abdulkərimova bildirib. Maqnit qasırğasının gücü G4 səviyyəsinə, hətta 15% ehtimalla G5 səviyyəsinə qədər qalxa bilər ki, bu da ən yüksək səviyyədir və ekstremal qasırğa ola bilər. Qasırğanın sakitləşməsi də hardasa 2-3 gün müddətində olacaq. 13 may, 12 may tarixlərinə qədər artıq Kəlmanqı sahəsi yenidən sakitləşərək öz əvvəlki vəziyyətinə qayıdacaq. Günəşdəki maqnit qasırğaları meteo həssas, yaş 60-dan yuxarı və hər hansı bir xəstəliyi olan insanlarda narahatlıq yarada bilər. Xüsusilə arterial hipertoniyadan əziyyət çəkən, ürək damar sistemi xəstəliklərindən, ikinci tip şəkərli diabetdən əziyyət çəkən və eyni zamanda bir sıra nevroloji xəstəliklərdə də öz təsirini göstərə bilər. Həmçinin həyəcan təşviş pozuntularda da mənfi təsirini göstərə bilər və bu səbəbdən də əgər bu kimi hallar olarsa, təbii ki, həkimə müraciət etmələri və daimi dərmanlarında bir düzəliş etmələri tövsiyə olunur. Onu da qeyd edək ki, ölkəmiz orta coğrafi enlikdə yerləşdiyinə görə biz bu qasırğanın güclü təsirini bir o qədər də hiss etməyəcəyik. Buna baxmayaraq, sağlamlığında həssas dönəmlərdən keçənlərin diqqətli olmağında fayda var.